Salam hörmətli izləyicilər, Miqavə sertifikatlaşdırma müəllimləri üçün onlayn təşəbbürkundə dərslərimiz davam edir. Kitabpuza yayınları. Üçbucaqı, deməli, üçbucaq bölməsinə qaldığımız yerdən davam edirik. Başda sualımızın məğnisi. Bir-birilik ki, qoşu bucaqların cəmini eləyir, 180 dərəcə eləyir, düzdür? Deməli, alfa tapmaq üçün 180-dən çıxıram 70-dən 50-nin cəmini. Alfa təbii hissəsindən çıxıram 120-ni, nə qalır? 60 dərəcə. Yəni cavab C bəndidir. Mm -hmm. Növbə sıra keçək. Qoşub bucaqların cəmi nə edir? 180. Alfa + 75 + 60 = 180. Buradan da alfa-nı tapanda 180-dən çıxıram 75 + 150 e, 130 82 alfa da bərabərdir nəselir 50 40 2 dərəcə cavab doğru bəli davam edirik biz də deməli qayda bilirik xarici bucaq deyir ki mən özümə qonşurmayan iki daxili bucağın cəmiyəm yəni 118 bərabərdir alfa + 81 alfa da bərabərdir 118-dən çıxıram 81-i alfa da bərabərdir 10 Deməli 100-dən 80 20 38 30 7 dərəcə. Cavab A bəndidir. Qovəmlilik. Başqa suallandı eləməy olardı. Qonşu bucağını tapısan 62 dərəcə. Təzədən 180-dən bununla 62-nə 81-in cəmini çıxsan yenə eyni cavab eləyəcək. xarici bucaq deyirmən. Bax bu üçbucağa görə xarici bucaq özünə qonşu olmayan ki daxili bucağın nə idi? Cəm idi. Yəni 100 = 40 üstəgələk burdakı bucaq. Burdakı bucaqda nəm bir x istəyək. x = 60 dərəcə. Demə bu 60 dərəcə. Bu balaca üçbucağa görə isə daxili bucaqların cəmi 180-dir. Yəni alfa = 180-dən çıxıram. 60-nın 70-in cəmidir. Alfa bərabər 180-dan çıxanda 130-u nə eləyir? 50 dərəcə, yəni d bəndi. Növbəti suala keçək. Deməli bərabər yarım üçbucaqdır. Bura 85 dərəcədirsə, bura da 85 dərəcə olur və alfa-nı tapmaq üçün qoşubcağın qoşu bucaqları, ola bilər qoşu bucaqlar deyirəm bayaqdan. Əmişəmsiz üzr hesab eləyirik. Uşbu zan təkli bucaqların cəmi 180. 180-dan çıxıram 85-dən 85-in cəmini. Alfa də bərabər 85, 85, 100 70 80-dən 170-ə qalır. 10 dərəcə. Növbə sağa keçək. bərabər yanılır də. Yəni bu tərəfinə, bu tərəf bərabərdirsə, oturacaq iti bu bucaqla da bu bucaq bərabər olur. Yəni, alf olur. Daxılıb, yəni alfa olur. Daxili bucaqların cəmi nədir? 180-dir. Yəni 2 alfa + 30-dan 30 çıxsam nə qalır? 150 alfa-dan elədi 75 dərəcə. Və biz sağa keçirik. Deməli bu üç bucaqlı üçbucağa görə daxili bucaqların cəmi 180 olmalıdır ümumi üçbucağa görə. Hazır bu iti bucaqların cəmini biz nə götürə bilərik? 90 götürə bilərik. 20 + gələk alfa + gələk 40 = 90. Burdan da alfa-nı çıxanda 90-a 60 çıxanda nə qalır? 30 dərəcə, yəni nöbəmdir. Nöbəsə sola keçək. Deməli, bu düzbucaqlı üçbucağa görə bura 40 dərəcədirsə 90 olmalı idi, yoxmu? 90-dan 40 çıxdı nə qaldı? 50 dərəcə. Bu düzbucaqlı üçbucağa görə isə cəmi cəmi 90 eləməlidir də. Düzbucaqlı üçbucaq yaranıb burada. Yəni alfa + 50 + 30 cəmi 80 bərabər 90. Alfa də elədiklər 10 dərəcə, yəni o bəndə. Rəvəs suala keçirik. Xarici bucaqlarda üçü də xarici bucaqların cəmi ilə 360º bərabər eləyən gəlir. Xarici bucaqların cəmi 360 dərəcədir. Bərabərdir 360-a. Onda alfa 360 260 150 dərəcə. Cavab E bəndi. Belə də tapa bilərik. Demə bu qonşusu 80 dərəcə, bunun qonşusu 70 dərəcə. Xarici bucaq da özünə qonşudur. Mənki daxili bucağın cəmidir, yəni 150 eləyir. Bunu isə dərəcədirsə 180-ə üst çıxdım, 80 dərəcə. Buranı isə 180-ə 150 çıxdım, 30 dərəcə. Buranı necə edir? Daxili bucaqların cəmi nə eləyir? Bucağın 180-ə çıxıram. 80-dən 30-un cəmini. 180-dan çıxıram 110-u, o da nə eləyir? 70 dərəcə, yəni C bəndi. Xarici bucaq, özünə bu xarici bucaq özünə qonşu olmayan iki daxili bucaq nə idi? Cəm idi. Alfa 60-la 50-nin cəmidir. Alfa nə eləyir? 110 dərəcə, yəni E bəndi. Yenə həmənki qaydadan istifadə edərək xarici bucaq deyirəm. Bərabərəm özümə qoşulmayan iki daxili bucağın cəminə, yəni x^2 + 20 + 2x - 15-ə. Buradan eləyərək x-ləri sağa yığaq, x-sizləri sola keç. 45 + 15, müsbət 20 sola keçək çıxaq 20. 2x-dən x-in cəmi 3x - x x = 60-20 çıxdım 40 x də bərabər nə elədi x 20 dərəcədir x bizdə əmsal bizdən abc-ni istəyir abc bu bucağı istəyir bu bucağı tapmaq üçün buranı tapmalıyam x-i yerinə 20 qoyum 20 + 20 + 20 + 45-də nə eləyir 65 dərəcə onun üç bucağların cəmi nə eləməlidir 180 təzədən 180-dan da çıxıram 65 bunu nə eləyir 115 dərəcə, yəni D bəndidir. Növbə suala keçək. Bunun qonşu bucağı özünə qonşu olmayan iki daxili bucağın cəmi də 30-la 45 topla nə elədi 75. Buş bucağa görə isə daxili bucaqların cəmi nədir? 180, 180-dan çıxıram. Nəyi? 60-la 75-in cəmini. 180-dan çıxıram 135-i. O deyir 45 dərəcə, yəni C bəndi. Növbə salə keçək. Qaydamız var, qaydanı bilirik hamımız. Dərsə keçmişik. Alfa deyirəm mən bu bucaqla bu bucağın bir də bu bucağın cəmiyəm. Yəni 30 + 20 = 50. Alfadan nə eləyir? 60 dərəcə, yəni E bəndi. Və ya başqa üsullarla da gələ bilərik. Həqiqətən fikir verək. Burada bir də belə çəkdim bu xəttdir. Bu xarici bucaq özünə qoşuluğu ilə ki, daxili bucağın cəmidimi? Bəli, 50 elədimi? Bu da yenə bununla bunun cəmidir. 50-ni 10 topladım 60 dərəcə. Cavab yə Ye, gəldə. Yenə eyni qaydada istifadə eləsəm bu xətti uzatsam, xarici qucaq özünə qoşulmayan kisin çiz, cəmidir. 60 ilə 40-ın cəmi 100 dərəcə. Bu da bunla bunun cəmidir. Yəni 150 bərabərdir. 150 dərəcə bərabərdir 105 + α. α-dan nə elədi? 5 dərəcə, yəni bu bənddir. İndi yani belə sonra keçirik. Görək bu nədir? Bura 40, deyilmi? Demə, bura da 40 dərəcədir. De. Daha yaxşı qaydaya görə heç bu 40-ı bura yazmasam, fikir verin. Bu özünə qoşulmayın ki, daxili buzan cəmi 70-dən 60-230, bura da 40-170. Bu formada ə hal elə bilərik, düzdürmü? Və yaxud da ki, bayaq için bura 40. Bura da 40 dərəcədir. Və həmin qaydaya görə alfa bərabərdir bu bucaq + bu bucaq + bu bucaq, yəni 40 + 70 + 60. Alfa da bərabərdir nə elədi? 170 dərəcə, yəni doğru bəndir. testə keçəcək. Quzəy yarımkürə kitabından testini davam edirik. Burda nə verəcək? Qonşu bucaq, yəni daha doğrusu daxili bucaqların cəmi üşənsəndə alfa + beta + gamma = 3alfa + 2alfa - 27 = bərabərdir. bərabər 180. Burda 3alfa + 5 + 6alfa = 180 üstünə 20 cə 190 7 Bunları ayırıq. Çə gedir bu qısa. 9 10, 10 17 irafəçi düz toplama da 180 20. 180 üstünə 27 cə 1000. Çəzsən 207 edir. 3-ə ixtisar eləyirəm. 2 alfa 6 9 3 dəfə 9-un 27, 2-də 16-da da 18. 3 dəfə 9-un 27, 2-də də 3 dəfə 6-nın 18, 2-də də 20 hə. Bir də kirə bölsəm alfa bərabərdir 6 içində 3 dəfə, 9-un içində 4 dəfə 5.34.5, yəni cavab. Əvvəl sual 120 bucağın itibuçaqların iti bucaqların cəmi nəyə bərabər? 90 dərəcə edir. 2 alfa + 30 3 alfa - 20 = 90-a. 5 alfa bərabərdir 110-dan 30 çıxsa nə qalır? 80. Alfa-dan nə elədik? 16. Bizdən alfanı istəyir, cavab nə elədik? 16. növbətçə so, xarici bucaq bucaq xarici bucaq özündən qoşulmayan iki daxili bucağın cəmi, yəni alfa ilə ki alfa, səjələ 25. Buradan da alfa bərabərdən elədik 25. Dörd alfadan üç alfa çıxdım 25, yəni d bənd. Xarici bucaqdır. Bu da xarici bucaq, bu da xarici bucaq. Xarici bucaqların cəmi 360. 4 alfa 5 alfa 5 alfa bərabərdir 360-dan da 5 çıxanda qalır 375 alfa da bərabərdir 37-ncində haldı 71 71 yox 37-ncində 5 neçə dəfə? 7 dəfə 20 75 5'te 5 25 çatta 35 37 Cevendi Növbəti sual Alfa onu Bu bucaq üstü bu bucaq Üstü bu bucaq 180 62 Üstü 46 dərəcə Üstü 50 dərəcə Üstü alfa Bərabərdir 180 Bunun e. da alfa bərabərdir 180 Bərabərdir bu üçünün cəmini çıxmalıyəm. 60 108 158 Alfa da və bir şeysən 150 30dan da 8 22 dərəcə. Yəni bu bəndik. Bu suala keçək. Bu şbuzağa görə bu təpə buzaq neçə dərəcə olacaq? 180-dan çıxıram 60-la 70-in cəmini Yəni 180-dən 130 sıfıra məhəll edərəcə Buraya Bura yazdı məhəll Bu bucaq, üstə bu bucaq, üstə bu bucaq 180 ilə məhəllə. Alfa üstə gələk 50. Üstə gələk 55 bərabər 180. Alfa da 180-dən 105 çıxandına qalır. 75 dərəcə, yəni Y bəndi. Uş bu bucağa göre xarici bucağı özünə qonşu olmayan ki daxili bucağın cəmidimi? Bəli. 35 ilə 20 -lə 55 dərəcə. Buş bucağa görə də yenə xarici bucaq buzağı, buş bucağın, yenə yəni xarici bucağı özünə qonşu olmayan ki daxili bucağın cəmidir. 50 ilə onun cəmini eləyir 60 dərəcə. Daxili bucaqların cəmini eləyir. 180. Alfa da bərabərdir 75 dərəcə. Yəni etdi bu. Demə 60 dənəli 115 65 dərəcə. Sabitə sorğu məsafələri ola bilər. Hə. 120-dən 50, 70-dən də 5, 65 dərəcə. Əsas odun mahiyyətə başa düşür. Və yaxşı qayda yasasam bu 5 alfa bərabərdir. 66 üstə gələk bu bucaq, yəni alfa. Üstə gələk bu bucaq, yəni 2 alfa - 14. Bu dərir 3. 3 yarıf elə 5 dərəcə yarıfa çıxdın 2 alfa bərabər 86-dan 10, 76-dan da 4, 72. Alfa da 36 dərəcə, yəni d bəndidir. Növbəti sual. bura x y x e bu da y y olsun bu buzağı üstecelik bu üstecelik bu 180 edir yani 2 x üstecelik 2 y üstecelik 60 180 edir buradan 2 x üstecelik 2 y 120 de x üstecelik y de 120 2'ye bölümlerle de 60 edir bunun daxili buzağlarının zemini edir x üstecelik y üstecelik alfa 180 edir x + y-nin yeni açmış yazaram. 60 + θα 180. α-dan nə elə düşəsən 60 çıxdı. 120 dərəcə, yəni C bəndi. Növbəti sual. Buşbucağın daxili bucaqların cəmi nə elə məldir? 180 eləməl. Bura x x, bura da y y deyək. x + y x + y = 150 = 180. x üstü cd y beraber işte 150 sıkın ne kalır 30 derece bu yeşil yaş buzağa göre daxılı buzağla zemini eləməli yeni 180 alfa üstü cd x üstü cd y beraber 180 alfa da beraber 180 ile çıkmalıyam 2 x üstü cd y yani 180 ile çıkmalıyam 2 vur x üstü cd y yerine 30 yazıram Alfa da beraber 180 çıxıq. 2 defa 30'dan 60, 180'dan 60 çıxdım. 120 derece yani da Davam Devam edirik. Bu bucağı x deyik. Bu x olur. Buna y deyik. burada y <laughs> <ilgili> olur. <laughs> x-i. Deməli bu bucağın cəmi, bunu, bunun cəmi, yəni alfa üstəcəli x ilə x, x üstəcəli y üstəcəli y x üstəcəli x bərabərdir 180-ə. Düzdürmü? Alfa üstəcəli 2x üstəcəli 2-ni çıxarsam 2x üstəcəli 2y eləyir də. 2-ni çıxartdım x üstəcəli y bərabərdir 180 dərəcə. Düzdürmü? Sonra bu buş bucağa görə və buna görə isə x + y = 108 180, 180 eləyir. Burdan da tapsam x + y 180-dən 108 çıxsam 72 dərəcə eləyir. Qətirəmə yazıram alfa üstəcə 2 vura x + y-nin yerinə 72 yazıram = 180. alfa üstəcə 144 = 180. alfa 180-dən 180, 144 180, çıxsam nə qalır? 36 dərəcə bizdən alfanı istəyir. Da dərəzə, yəni, bu da 36 dərəcə, yəni b bəndi. Növbəti sual. x x deyək. Bura y, y olsun. Bu da bunun xarici bucağı olsun də 100 dərəcə olsun. Bu xarici bucaqdır. Bu kiçik, bax bu üçbucağa baxaq bir də. O, bu bu 2y bu 2x həmin üçbucağın xarici bucağını xarici bucağların cəmi 360 yazıram 100 + 2y + 2x = 360 Burdan da 2x + y = 360-100 = 260 gilik, 360 x + y = 260-260 130 Sonra rəşqanı dəyişirəm Bu üçbucağa görə isə x + Y x tecrə alfa 180 edir. X tecrə y-nin yerinə 130 yaz. 130 tecrə alfa 180. Alfa da 180 130 çıxanda nə eləyir? 50 dərəcə, yəni B bənd. Tamam edirik. Bura x x deyirəm. Bura y y, y deyirəm. punun daxili bucaqlarının cəmi nədir? 180. X + Y + 70 = 180. Buradan X + Y-ni tapdıqçın nə elədik? 110 dərəcə. Düzdürmü? Sorun <laughs> bu soruna görə bu xarici bucaq deyək də buna bu xarici buzağına gəlin bir t deyək xarici buzaqların cəmi t + 2x + 2y = 160 t + bu 2xy yəni xy-i 2-yə vursan 2-ni vurajam 110-a daha dorsu 160 t + 2-ni 110-a vursam 220 160 t da bərabərdir 160-dan 220 çıxanda nə qalır 140 dərəcə. Bura 140 dərəcədir. Xarici bucaq 140 dərəcədir. Daxili neysədir? Alfa neysə olacaq? 180 140 çıxdım. 40 dərəcə, yəni C bəndi. Davam edirik. Bu cürək bu nədir? Yenə bura X. X deyək. Y. Y deyək. 2x + y-y üstə görə 3α = 180-ə. Buş buzağa görə daxili bucaqların cəmi 180-dir. Sonra buş buzağın bu 2x bu, xarici bucağıdırmı? Bəli. Üstə görək. Bu xarici bucağımız 2y. 2y + Bunun xarizə nə olacaq? 180 - 2alfa olar. Üstəcələk 180 - 2alfa, xarici bucaqların cəmi 360-dır. Burdan məlum oldu ki, 2x + 2y - 2alfa 360-dan 180 çıxanda nə qalır? 180 dərəcə. Hər birini də 2-yə bölsəm çıxak 2 + y - alfa = 90. Bu birinci addım idi. İkinci addım da gətirib bax bu var. Bunun əvəzinə yerinə bunu yazıram. 2^y y^3 alfa = 180 dərəcə. Sistem tənlik yaratdım, tərəf-tərəfə topluyuram bunu. Dəstəfla çıxıram. Aşağıdan yuxarıya çıxıram. X y-lər gedir. Yüsarfadan alfa çıxanda mənfi alfa olduğuna görə vurur mənfi mənfi müsbət 4 alfa. 90 2-yə bölsən 2 alfa. 45 alfa da 45/2 eləyir. 5 işi 2 yani bu bende növbəti sual hemen diskin elik götürə bilərsiniz növbəti suala geçək işte sonra bayda bunu. Böyle bunun bu bucağın hissədə 70 ilə 70 140-a 80-ə 140 çıxdım 40 dərəcə. Bundan da bu bərabər yan olduğuna görə bu bucağın da bu bucaq bərabərdir. Burada 40 dərəcədir. Bu xarici bucaq özünə qonşu olmayan buş bucağa görə ki daxili bucağın cəmidimi? Bəli, alfa bərabərdir 40 + 40. Alfa yəni, da 80 dərəcədir. Yəni çıxdı bəndi. Tez süşərir. Onda o biri videoda davam eləyəcəyik. Buna kömək çürəyə nail olarıq. Hə. Ay diyək burda nə var oq. A ilə vade bərabərdir. Burdan bəcə belə bir xətt çəkirik. Harpa bir yanlış bu zaman olsun. Çünki bu hansısa bayaqçı qaydalardan bir idi. Üçlə şəküri qaydasız nə təri. Nə var burada? Hərəkət eləyək də. Bura bir gəlin x yazaq. Buşbuzağa görə, bu buşbuzağa görə daxili bucaqların cəmi nə eləyir? Üçü e, x yazmaq məcburdur. Daxili bucaqların cəmi 180-ə 70-dən 40-ı 110 çıxanda 70 dərəcə qalırmı? Bunla da bu bərabər olar. Niyə? Bunlar bərabər. Nəyə görə oturacaq kiçik bucaqla bərabər? Dönəcük. Yəşəy. Bu bucaqlanda, bu bucaq bərabər olduğuna görə bu tərəflə də bu tərəf bərabərdir. Yəni bu oturacaq bitişiklə də bu oturacaq bitişik bərabərdir. Yəni bura da 75-dir. İndi bu üçbucağa baxın diqqətlə. Bu üçbucağa görə şüxanı dəyişək. Şey. Demə. Bu üçbucağa görə daxili bucaqların cəmi 75, üstəcəli 75, üstəcəli alfa. 180 də 150 üstücülü alfa 180 alfa da bərabərdir nə 30 dərəcə yəni bu bənd bu video bu qədər diqqətinizə görə minnətdaram uğurlar aramilər